Bakının 1918-ci ildə Bolşevik daşnaq işğalından azad edilməsinin 101-ci il dönümü münasibəti ilə Ankara şəhərində təntənəli mərasim keçirilib. TRT-nin sədri İbrahim Ərən çıxışında qeyd edib ki, Bakının azad edilməsinin il dönümlərinin rəhbərlik etdiyi qurumun təşkilatçılığı ilə qeyd edilməsi artıq ənənəyə çevrilib. Tədbirdə TRT-nin Azərbaycan İstiqlal şairi Əhməd Cavada həsr etdiyi filmin təqdimatı olub. Daha sonra gecə Azərbaycandan gələn incəsənət ustaları, eləcə də Türkiyədə yaşayıb yaradan musiqiçilərimiz, həmçinin qardaş ölkənin nüfuzlu orkestrlərinin iştirakı ilə keçirilən zəngin konsert proqramı ilə davam edib. Azərbaycanın qarifey bəstəkarlarının əsərləri, eləcə də müasir bəstəkarlarımızın yaratdığı bir-birindən maraqlı əsərlər, tanınmış solistlərimizin mahir ifası tədbir iştirakçıları tərəfindən böyük maraqla qarşılanıb. Gecə Üzeyir Hacıbəylinin Əhməd Cavadın sözlərinə bəstələdiyi Çırpınırdı Qara Dəniz əsərinin səslənməsi ilə yekunlaşıb.